Kərim Tofiqoğlu Vəliyev 9 fevral 1961-ci ildə Bakı şəhərində anadan olub. 1982-ci ildə Bakı Ali Ümumqoşun Komandanlar Məktəbini fərqlənməklə bitirib. 1990-1994-cü illərdə Frunzə adına Hərbi Akademiyada qiyabi təhsil alıb. 1982-1990-cı illərdə SSRİ Silahlı Qüvvələrinin təkibində kursant takım komandiri, tədris şöbə rəisinin köməkçisi, tədris şöbə rəisinin baş köməkçisi vəzifəsində xidmət edib. 1992-ci ildən Azərbaycan Respublikası Silahlı Qüvvələrində tədris şöbə rəisinin müavini, briqada komandiri, cəbhə komandanının müavini, Müdafiə Nazirinin döyüş əməliyyatları üzrə müavini, Ordu Korpusu komandiri, Hərbi Elmi Mərkəzinin rəisi, Müdafiənin planlaşdırılmasının Hərbi Strategiyası İdarəsinin rəisi vəzifələrində xidmət edib. Azərbaycan Respublikası Prezidentinin 14 may 2014-cü il tarixli sərəncamı ilə Müdafiə Nazirinin şəxsiyyət üzrə müavini, şəxsiyyət baş idarəsinin rəisi vəzifəsinə təyin edilib. Azərbaycan Respublikası Prezidentinin 23 iyul 2021-ci il tarixli sərəncamı ilə Azərbaycan Respublikası Müdafiə Nazirinin birinci müavini Azərbaycan ordusunun baş qərargah rəisi vəzifəsinə təyin edilib. Ailəlidir, 2 övladı var. Qeyd edək ki, general-leytenant Kərim Vəliyevin babası Kərim Ağa Vəkilov xalq şairi Səməd Vurğunun əmisi oğludur. Kərim Vəliyevin atası Tofiq Vəliyev isə uzun müddət Zaqatala rayonunun prokuroru vəzifəsində çalışıb. Kərim Vəliyev aprel döyüşlərinin, Tovuz döyüşlərinin, Vətən müharibəsinin ən qaynar nöqtəsinin iştirakçısı olub. Zəfər tariximizin gerçəkləşməsində xüsusi xidmətləri var. Xidməti vəzifələrini layiqincə yerinə yetirdiyinə görə dəfələrlə müxtəlif mükafatlara, orden və medallara layiq görülüb. Azərbaycan Respublikası Prezidentinin 1 yanvar 1994-cü il tarixli sərəncamı ilə Azərbaycan Bayraq Ordeni, 24 iyun 2005-ci il tarixli sərəncamı ilə Vətən Uğrunda medalı, 25 iyun 2012-ci il tarixli sərəncamı ilə Hərbi Xidmətlərə görə medalı, 9 dekabr 2020-ci il tarixli sərəncamı ilə Zəfər Ordeni, 24 dekabr 2020-ci il tarixli sərəncamı ilə Cəbrailin azad olunmasına görə medalı, 29 dekabr 2020-ci il tarixli sərəncamı ilə Ağdamın azad olunmasına görə medalı və 29 dekabr 2020-ci il tarixli sərəncamı ilə Qubadlının azad olunmasına görə medalı ilə təltif olunub.